Kanal 13-ə hər gün yüzlərlə şikayət videoları göndərilir. Bu videolarda vətəndaşlar adətən sosial-iqtisadi durumlarından, məmur özbaşınalığından, süründürməçilikdən şikayətlənirlər. Amma bəzən bu videolar arasında hər şeydən razı olan vətəndaşların da kadrları olur, Ülvi Məmmədov kimi. O, prezidentini, məmurlarını sevən Azərbaycan vətəndaşıdır. Ülvünün gireyləndiyi yeganə nüans var. O da ölkəsini idarə edən məmurlarına, prezidentinə qarşı olan sevgisini göstərə bilməsi üçün ona efir vaxtının verilməməsidir. Ülvi Məmmədov deyir ki, Leyla Əliyevanın sosial layihəsində iştirak edib yaşadıkları Əhmədli qəsəbəsi Nəsrəddin Tusi küçəsini öz hesabına abadlaşdırıb. Həyəti mərhum prezident Heydər Əliyevin, prezident İlham Əliyevin şəkilləri ilə, plakatları ilə bəzəyib. Onlara bəslədiyi dərin hörməti, sevgini nümayiş etdirməyə çalışıb. Amma bir dəfə də olsun onun bu təşəbbüsü nə icra hakimiyyəti tərəfindən, nə də dövlət televiziyaları tərəfindən qiymətləndirilməyib. Azad media qurumu olaraq kanalımıza pənah gətirən Ülvi Məmmədovun arzusunu həyata keçirmək qərarına gəldik. Sevgisini, hörmətini lazımı ünvanlara çatdıra bilsin deyə. Leyla xanımın həyatımızı nümunəvi həyətə çevirək bir kampaniyasına start verilmişdi və mən heç kimi gözləmədən bu öz məhəlləmizdə 4 böyük 9 mərtəbəli məhəllədə buna çalışaraq bəzi işləri gördüm. Kadrları verəcəm. Orada bu öndərimiz mərhum Heydər Əliyevin, prezidentimiz Cənab İlham Əliyevin plakat şəkilləri, Qarabağa aid şuarlar, həyatımızı nümunəvi həyətə çevirək şuarları, Şuşasız Qarabağ, Qarabağsız Azərbaycan yoxdur şuarı, bu öndərimizin sözləri və neçə illərdir bununla məşğul olaraq heç bir yerdə, nə işdə, nə hansısa bir çəkiliş plan etməmişəm. Ulu öndərimizə saygı göstərərək onun gördüyü işləri bugün az bilib özləri boş-boş danışanlara mesaj vermək istəyirdim bununla mən. Lakin bunu heç vaxt reklam etmirdim. Bugün bir məqam gəlib çatıb ki, bunu göstərmək istəyirəm. İstəyirəm ki, həmin o insanlar bilsin ki, xalqımızın içində elə evladlar var ki, vəzifənin, pulun və s. müqabilində bu işləri görmür. Sadəcə öz rəhbərinin düzgün yolda olmasını qeyd etmək üçün bunu edir. Və mən bunu ona görə etmişəm. Yenə gəlirəm o satqın ünsürlərə. Məsəl üçün, mən gördüyüm bu işləri rayonumuzda neçə rəhbər dəyişərək icra başçısı bunun hamısını, JEK müdürü və s. bunun hamısını görür. Nəyə görə? Hər zaman o şəkillər, plakatlar solanda onu məhz yenə mən dəyişir. Bilirsiniz, onlar gəlib görür bunu. Biri də demir ki, biraz biz də iş görək və nəyə görə onlar məhz tapşırıqla hansısa bir işləri görüb. Nəyə görə? Az TV, İctimai TV və s. dövlət televiziyaları bunu göstərmir. Niyə? Kimin marağı var burada? Və burada mən şəxsən belə başa düşürəm ki, satqınlıq var.